Hörmətli tamaşaçılar, verilişimiz ikinci saatindayıq, üçüncü saatindayıq və bu saat ərzində turizmdən danışacağıq və turizm mövsümü artıq yaxınlaşıb və bir sıra ölkələr turistlərə öz qapılarını açıq elan ediblər və pandemiyanın turizm sahəsi sağlamlıq turizmidir. Əsasən bununla bağlı danışacağıq. Ölkəmizdə bununla bağlı hansı imkanlar var, potensialımız var bu haqda söhbət edəcəyik. Bəli, bu haqda geniş şəkildə müzakirə aparacağıq. Ondan öncə bir iki xəbər var, onları təqdim eləyək. Daha sonra isə mövzumuzun müzakirəsinə başlayacağıq. Az öncə də qeyd eləmişdik ki, verilişimizin birinci hissəsində qeyd eləmişdik ki, Milli Məclisin iclası keçiriləcək və 11 məsələ daxil edilib gündəliyə. Artıq iclas başlayıb və yəqin ki, yenilənmiş xəbərlər olduqca diqqətinizə çatdıracağıq. Və Bakıda Azərbaycan, Türkiyə, İsrail Pakistan dostluğu parkının salınması təklif edilir və buna dair müzakirələr aparılır. Bu barədə Milli Məclisin deputatı Fazil Mustafa parlamentin bugün keçirilən plenar iclasında çıxış eləyərkən vurğulayıb. O qeyd edib ki, bu yaxınlarda yayılan videolarda da görünür ki, erməni təxribatı artmaqdadır. Azərbaycan zabiti əskəri elə hərəkətlər edir ki, onlar bu təxribatı genişləndirə bilmirlər. Bu, onu göstərir ki, Qarabağda bizim uğurumuz peşəkarlardan keçir. Onun sözlərinə görə, Azərbaycanda sosial şəbəkə segmentində bəziləri Türkiyəyə, İsrailə, Pakistana, Afqanistana qarşı antitəbliğat kampaniyası aparırlar və bunun qarşısı alınmalıdır. Hesab edirəm ki, Bakıda salınan parkların birinə Azərbaycan, Türkiyə, İsrail, Pakistan dostluq parkı adı verilməlidir. Həmin parkda da bu ölkələrin bayraqları dalğalanmalıdır deyə Fazil Mustafa bugün keçirilən iclasla deyib. Bəli, qeyd olunduğu üçün parlament iclası artıq başlayıb və hal-hazırda cari məsələlər müzakirə olunur və eyni zamanda 11 digər əsas məsələlər də gündəmə daxil edilir və müzakirəsi hal-hazırda aparılır. Bir məsələ də var. Birləşmiş Ştatlar Prezidenti Joe Biden Azərbaycana hərbi yardımın göstərilməsinə icazə verib və The Hill istinadən xəbər verilir ki, bunu Birləşmiş Ştatların dövlət katibi Antony Blinken bildirib. Belə ki, Joe Biden Kongresi 907-ci düzəlişin dayandırılması müddətinin uzadıldığı barədə məlumatlandırılıb. Və eyni zamanda Türkiyədən, Türkiyənin Müdafiə Nazirliyindən Azərbaycanla bağlı məlumat var. İstəyərdik o məlumatı sizin diqqətinizə çatdıraq. Azərbaycan Qarabağı azad edərək orada sülh və əmnamanlığı təmin elədi. Hulusi Akar Liviyadakı Türkiyəli hərbçilərlə görüşündə belə deyilir və xüsusilə qeyd olunub ki, hər zaman Azərbaycanın haqlı mübarizəsində yanlarında olduq. Bundan sonra da sonuna qədər yanlarında olmağa davam edəcəyik deyə Türkiyənin Milli Müdafiə Naziri belə bir xəbər yayıb. Milli Məclisdə müzakirə olan bir məsələyə dair də istərdim xəbər oxuyum. Milli Məclisin deputatı Bəhruz Məhərrəmov parlamentin bugün keçirilən iclasında çıxış edib və qeyd edib ki, Cinayət Məcəlləsinə şəhidi alçaldanların cəzalandırılması ilə bağlı maddə əlavə edilməlidir. Belə, bir sıra məsələləri diqqətə çatdırdıq və Milli Məclisdə müzakirə edilən və səsləndirilən fikirlərə dair geniş şəkildə AR24-ün efirində bugün ərzində məlumat əldə edə biləcəksiniz, amma az öncə anonsunu etdiyimiz məsələyə qayıdaq. Bəli, bugün həm də bütün dünyanın, eləcə də Azərbaycanın gündəmində turizm məsələsidir. Azərbaycanın azad etdiyi ərazilərdən sonra xüsusilə də sağlamlıq turizmi məsələsi gündəmə gəlib. Elə komandamızın üzvü Ramal sağlamlıq turizmi ilə bağlı maraqlı sujet hazırlayıb. O, həm dünyada, həm də Azərbaycanda sağlamlıq turizmi ilə bağlı vəziyyəti araşdırıb. Gəlin həmin sujeti birlikdə izləyək. Daha sonra isə həm bağlantımız olacaq, həm də studiyada geniş müzakirə aparacaq. Xarici ölkələrə səyahət etmək ancaq istirahət məqsədi daşımır. Tibbi məqsədlər üçün də insanlar qısa və ya uzun müddətli səyahətlərə üst tuturlar. Bu da sağlamlıq turizmi olaraq dövlətlərin sektor üzrə gəlirlərinin formalaşmasında öz əksini tapır. Sağlamlıq turizmi sənayesinin səviyyəsi, ətraf mühitin vəziyyəti, imkanlar və xidmətlərin keyfiyyəti bu istiqamətdə qiymətləndirmənin əsasını təşkil edir. Ötən ilin göstəricilərinə görə, Kanada 76,47% bəndlə liderliyi əlində saxlayıb. Singapur və Yaponiya isə Şimali Amerika ölkəsinin ən yaxın izləyiciləri kimi diqqət çəkib. Bu ölkələrdə sağlamlıq turizminin indeks göstəricisi müvafiq olaraq 76,43% və 74,23% bəndə bərabər olub. Tibbi ləvazimatlar və texnologiyanın sürətli inkişafı bu sahədə bazar dəyərinin ciddi şəkildə yüksəlməsinə təkan verir. Global Market Insight-ın məlumatına görə,
Sağlamlıq turizmi bazarının dəyəri ötən il 10,1 milyard dollara bərabər olub. Həmin göstəricinin 2027-ci ildə 12,1% artacağı gözlənilir. Bu da 6 il sonra sahənin bazar dəyərinin 37,2 milyard dollara çatması deməkdir. 2021-2027-ci illərdə Avropa bazarında artımın daha yüksək olacağı proqnozlaşdırılır. Bu da ümumdaxili məhsulun 11,7% səviyyəsində artımını ehtiva edir. Bazar dəyərinin səviyyəsinə təsir edən əsas amil müalicə xərcləridir. Bu da həm müalicənin istiqamətinə, həm də ölkəyə görə dəyişir. Sağlamlıq Turizmi Asosiasiyasının hesabatından bunu aydın şəkildə görmək mümkündür. Təkcə ürəyin bərpası üzrə xərclər Hindistanda 7000 dollara başa gəlsə də, bu məbləğ Meksikada 35000 dollara qədər artır. Digər istiqamətlər üzrə əməliyyat və müalicələrin əksəriyyəti Şimali Amerika ölkəsində Hindistan və Ukraynaya nisbətən daha baha başa gəlir. Burun və mədə yolu əməliyyatında Asiya ölkəsində cüzi fərq diqqət çəkir. Malayziyada xəstələrin təxminən 75%-i daha yaxşı tibbi xidmət üçün İndoneziya və Filippin kimi ətraf ərazilərə səyahət edirlər. Avropada isə xəstələr ən çox Avropa İttifaqı ölkələrinə səfər edirlər. Bəzən bu səyahətə sərhədyanı ölkələrə xəstə hərəkatı deyilir. Məsələn, Belçikaya gələn xəstələrin 60%-i Niderlanddan, 30%-i qonşu Avropa ölkələrindəndir. Əvvəllər turistlər seçim edərkən qabaqcıl texnologiyaya sahib, müasir infrastruktura, səhiyyə xidmətlərinin yüksək keyfiyyət standartlarına, nəqliyyat rahatlığına görə fikir verirdilər və bunların əsasında lider ölkələrin ortaq xüsusiyyətləri müəyyən olunurdu. İndi isə daha çox sağlamlıq mərkəzlərinin xüsusiyyətlərinin ön plana çıxdığı görünür. Buna görə də ölkələr bu sahəyə ciddi diqqət ayırırlar. Birləşmiş Ştatların Cənubi Koreyada 860 milyon dollar ödəyərək ümumi bir xəstəxana yaratmasını misal göstərmək olar. Bununla yanaşı, Almanya xəstəxanalarda gözləmə müddətini azaldıb. Nəticədə Avropa ölkəsi bu göstərici üzrə İngiltərə, Kanada və İrlandiyanı qabaqlayıb. Meksika isə həm regionda ən ucuz səyahət xərclərinə sahibdir, həm də ölkədəki 9 xəstəxana beynəlxalq GCI sertifikatına malikdir. Bu da insanların axınına səbəb olur. Kaliforniya Universitetinin tədqiqatçılarının 2018-ci ildə apardığı araşdırma bu sözlərə əyani sübutdur. Məlumata görə, hər il təxminən 2 milyon insan Kaliforniyadan Meksikaya tibbi yardım almaq üçün səfər edir. Hindistana gəlincə isə Asiya ölkəsi 1990-cı illərdən başlayaraq bu istiqamətdə ardıcıl addımlar atmağa başlayıb. Hətta ölkədə tibbi turizmin inkişafı üçün xüsusi viza statusu müəyyənləşdirilib. M-viza adlanan bu status turistlərin bir ilə qədər ölkədə qalmasına icazə verir. Ölkədə kardiologiya, plastik cərrahiyyə, oynaq müalicəsi və diş plantasiyası əsas tibbi turizm destinasiyası olaraq müəyyənləşdirilib. Bunlarla yanaşı Ayurveda kimi alternativ müalicə metodları da Hindistanın cəlbediciliyini artıran faktordur. Digər Asiya ölkəsi Tayland təcrübəsində əsasən kadr potensialına fokuslanıb. Belə ki, ölkədə fəaliyyət göstərən həkim və cərrahların 500-dən çoxunun beynəlxalq səviyyəli American Board sertifikatı var. 35 xəstəxana isə GCI standartlarına tam şəkildə cavab verir. Ən yaxın qonşumuz olan Türkiyədə bu istiqamətdə seçilənlərdəndir. Belə ki, ölkədə qiymətlər Qərbi Avropaya nisbətən daha ucuz olduğundan turistlərin diqqətini cəlb edir. Səyahət edənlərə gəlincə isə 67%-i özəl, 24%-i dövlət, 9%-i universitet xəstəxanalarından istifadə edir. Həmçinin Türkiyə saç transplantasiyası əməliyyatı üzrə əsas mərkəzlərdən biri kimi qəbul edilir. Amma koronavirusun təsirini də unutmaq olmaz. Pandemiyanın ən çox zərər verdiyi sektorlardan biri olan turizmin bu qolu da ciddi təsirlərə məruz qalıb. Turizm destinasiyalarının, turizm məkanlarının hələ də 3-də 1-i tam qapalı vəziyyətdə davam etməkdədir. Digər 3-də 1-i isə təxminən 70-ə yaxın destinasiyası müəyyən məhdudiyyətlər tətbiq etməkdə davam edir. Lakin onu da qeyd etmək lazımdır ki, həmin ölkələr əsasən tibbi məqsədlərlə, sağlıq məqsədlə edilən səfərlərə məhdudiyyət müəyyən icazələrlə qəbul edə bilirlər həmin xəstələri. Lakin ümumi götürdükdə isə bu məqsədli edilən səyahətlərin sayında da azalma olmuşdur. Ölkəmizin də bu istiqamətdə müəyyən təcrübəsi var. Belə ki, Azərbaycanda ilk sanatoriya 1922-ci ildə Mərdəkanda tikilib. Daha sonra Bilgə, Şüvəlan, Naftalan və Masallıda müalicə sağlamlıq mərkəzləri yaradılıb.
Naftalanda ilk 340 yerlik müalicə sanatoriyası 1926-cı ildə tikilib. Bu da SSR-də ən böyük müalicə sağlamlıq müəssisəsi sayılırdı. 1970-1985-ci illərdə ölkədə sanatoriya kurort müəssisələrinin sayı 26-ya çatıb. Müstəqillik dövründə sanatoriyalar qaçqın və məcburi köçkünlərin yerləşdirilməsi üçün istifadə olunmağa başlandı. 2000-ci ildən sonra isə sanatoriyalar fəaliyyətlərini müəyyən qədər bərpa edə bildilər. Ona görə də Azərbaycanda sağlamlıq turizmi üzrə əsas müştəri segmenti ölkə vətəndaşlarıdır. Belə ki, ölkədə müalicə sağlamlıq xidmətlərindən istifadə edənlərin sayı 200 min nəfərə yaxındır ki, bunun da 63,9 min nəfəri xarici turistlərdən ibarətdir. Əcnəbi turistlərin əsas hissəsi MDB ölkələrindən gəlirlər. Onların arasında da Rusiya, Qazaxıstan, Belarus, Ukrayna və Özbəkistan vətəndaşları çoxluq təşkil edir. Ölkəmizdə ən çox üst tutulan məkan isə Naftalan kurortlarıdır. Amma unutmaq olmaz ki, müalicə sağlamlıq turizm xidmətlərindən istifadə edənlərin 68%-i ölkə vətəndaşlarından ibarətdir. Bu da ölkəmizdə bu istiqamətdə yeni addımların atılmasını şərtləndirir. Öndə gedən kurortların təcrübəsindən bəhrələnməklə dünya kurortologiyasının müasir elementlərini tətbiq etməliyik. Qeyd etmək lazımdır ki, təbii faktorlardan yararlanmaqla ixtisaslaşmış kurort şəhərlərində bağlı kurort zonaları qurulmalıdır. Bununla yanaşı ixtisaslı kadrların, yəni tibb personalının olması üçün müalicə profilaktoriya üzrə ixtisaslı həkimlərə böyük ehtiyac vardır. Bundan başqa, qonşu Rusiyada bu sahə əlavə dəyər vergisindən azad olunduğunu da nəzərə almalıyıq. Çünki sağlıq turizmi sahəsində rəqabətə girmək üçün qonşu ölkələrdə olan islahatları biz də etməyə məcburuq. Ümumilikdə ölkəmizdə bu sahəyə diqqətin ayrılması həm regionlardakı inkişafı təmin edəcək, həm də ölkənin neft sektorundan asılılığını müəyyən qədər azaldacaq. Deməli, baxmayaraq ki, pandemiya birbaşa turizmə zərbə vurdu, amma bu il üzrə təkcə sağlamlıq turizmində 10 milyard dollardan çox gəlir əldə olunacaq ki, bu da ötən dövrlə müqayisədə 10%-dən də çoxdur. Təbii ki, sağlamlıq turizmi ilə bağlı məsələlərə toxunduq, amma ümumilikdə həm də turizm sahəsində bu il bir çox problemlərin olduğunu bilirik. Xüsusilə də səyahət bloqerlərinin tez-tez şikayətlərini eşidirik. Təbii ki, pandemiya dönəmində bir daha bizə aydın oldu ki, ən çox zərər çəkən sahələrdən biri də məhz bu sahədə turizm sahəsidir. Həm sağlamlıq turizmini necə inkişaf etdirə bilərik, ümumiyyətlə Azərbaycana daha çox necə turist cəlb edə bilərik, ən azından pandemiyadan sonra bu barədə danışacağıq və qonşu ölkə Türkiyənin də təcrübəsini öyrənəcəyik. Studiyamızın qonağı var, ilkin olaraq onu təqdim edərik. Bəli, səyahət blogeri İradə xanım Qədirova. Buyurun, İradə xanım. İradə xanım, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. İradə xanım, əslində bugün bizim daha çox fokusumuz sağlamlıq turizmidir, amma buna daha geniş sferada baxmaq istəyərdik. Təbii ki, bugün Azərbaycanda da, dünyada da pandemiyadan ən çox zərər çəkən sahələr məhz sahə turizmdir. İlkin olaraq bu barədə qeyd olunur. Siz də bir səyahət blogeri kimi istəyərdik bu barədə fikirlərinizi bildirəsiniz. Əsas problemlər nələrdir? Post-pandemiya dövründə bütün bu problemlərdən necə çıxış yolu tapaq? Əslində, biz artıq çıxmağa başlayırıq deyək ki, yəni 2021-ci il bizə biraz pozitiv dünya hisslər oyadır. Yəni 2020-ci il deyil. Biz, məsəl üçün, Azərbaycan Turizm Blogerlər Asosiasiyası da yaratmışıq və bir neçə bölgələrdə destinasiyalara dəvətlər almışıq ki, sırf bölgələrimizdə post-pandemik dönəmindən sonra hansı turistik potensialı biz görə bilərik və turistlər həmin bölgələrə necə cəlb oluna bilər. Hər bir deyir, şərin xeyir tərəfi də var. Biz, məsəl üçün, xaricə çıxa bilmədiksə, bunun digər müsbət tərəfi vətənimizi tanımağa yönəldi. Yəni, Azərbaycan bağlı olmaqdan çıxmağa başlayır, yavaş-yavaş istirahət məkanları da açılır və olduğumuz yerlərdən şəxsən mən bölgələrimizi çox mütəmadi gəzirəm və görürəm ki, hər bir sahədə, yəni hər bir oteldə, istirahət məkanının özündə və yaxud getdiyimiz yerdə bu pandemiyanın qoyduğu qaydalar ciddi riayət edilir. Bəzən insanlar qorxur ki, evdən çıxsaq nə ola bilər, həmin istirahət məkanında qaydalar qorunurmu, qorunmurmu, xəstələnə bilərim. Yox, hər bir istirahət mərkəzi, yəni ən azı bizim olduğumuz yerlər o
qaydalara riayət edirlər və insanlar əgər çıxmaq istəyirlərsə, dincəlmək istəyirlərsə, çox rahat şəkildə bölgələrimizə yönələ bilərlər. Yəni daxili turizmin inkişafını indiki mərhələdə daha vacib sayırsınız. Üstəlik də prezidentimizin də bu sahədə qərarı var ki, daxili turizmə yönəltməliyik diqqətimizi. Əgər çıxa bilmiriksə xaricə, Azərbaycan zəngindir. Bayaq getdiyiniz sujetdə də göstərildiyi kimi, hətta Azərbaycanda sağlamlıq turizminin də hər cür istiqaməti var. Naftalanımız var. Bugün sabah Kəlbəcərə gedəcək isti suyumuz var. Laçının özündə isti su, termal suları var. Yəni bölgələrimizdə belə müalicəvi sular yerlər olan yerlər çoxdur və biz bir qədər turizmi dəyişsək, yəni tərk gedib hardasa meşədə yeyib içməyi kənara qoysaq, bölgələrimizi başqa bir aspektdən tanısaq, sırf bu mədəni irsin tanınması ola bilər və yaxud elə müalicə və buna xüsusi təbliğat ayırsaq, çünki bizdə ən mənfi cəhət təbliğatın yetərincə olmamasıdır. Siz qeyd elədiniz ki, artıq turizm mövzusuna yaxınlaşdıqda sizi də artıq regionlara bir bloger olaraq da dəvət edirlər, amma çox maraqlı bir məsələyə toxundunuz. Artıq pandemiyadan öncəki dövrdəki kimi hər kəs istirahət etmək marağında olmayacaq. Yəni pandemiyanda bir yeni bir imkanları, tələbləri var. Baxın, siz regionlara səfər edirsiniz və turistlərin də həmin bölgələrimizə getmək üçün hansı turizm xidmətləri olmalıdır? Yeni xidmətlər, yeni yanaşma nədən ibarət olmalıdır? Yeni turizm növləri nələr olmalıdır sizcə? İlk növbədə bunu mən şəxsin öz nöqtəyi nəzərimdən düşünərək deyirəm ki, insanları daha çox açıq havada, yəni təbiətə bağlı olan sahələrə təşviq etməlidir. Gənclər arasında bu çox məşhurdur hazırda. Ekoturizm marşrutları var. Gənclərimiz ekocığırları aşmaqda, dağlara getməkdə, təbiətdə yürüşlər etməkdə çox aktivdirlər, çox fəaldırlar. Cəmiyyətin bir digər hissəsi də var, hansılar ki, daha rahat, daha konfortlu bir istirahəti öyrəşiblər. Çox güman ki, ekoturizmin bu istiqamətdə onlar üçün də faydası, əgər onlara aşılansa, hər bir şeydə, yəni dediyim kimi, təbliğat məsələsi önəmlidir, açıq havada gəzməyi nə qədər faydalı olduğu bildirilsə, məncə bir qədər istiqamət dəyişər, eyni zamanda ekoturizm Azərbaycanda cəmi bir hissə, bir faiz də deyil, müəyyən faiz deyil, daha geniş faizə əhatə etmiş olar. Çünki xaricin özündə belə ekocığırları aşmaq, təbiətdə aksiv yürüşlər eləmək. Bizim marşrutlarımızda xaricdən gəlmə yaşlı insan təbəqəsi var. Hansı ki, öz yaşlılarımıza baxsaq, hansı 50-60 yaşdan sonra təzyiq problemi ilə evdən bayrə çıxmalılar. Halbuki xaricilər fəaliyyətsizlikdən. Halbuki xarici turistlər gəlir 60 yaşında və bizim gənclərin çoxunluqla təşkil etdiyi ekomarşrutlarda iştirak edirlər. Bizimlə bir yerdə 3 saatlıq, 4 saatlıq yolları aşıb gedirlər. Təbii ki, bu mövzuda müzakirəmizi davam elətdirəcək. Türkiyə təcrübəsini də öyrənmək istəyərdik və Türkiyədən bağlantımız olacaq. Türkiyə Otelçilər Assosiasiyasının prezidenti Sürüri Çorabatır bizimlə bağlantıdadır. Hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Sürüri bəy, xoş gəldin. Günaydın, iyi yayınlar diliyorum Rasim Bey, Şirin Hanım, İrade Hanım. Kolay gelsin, sağlıklı günler diliyorum Türkiye'den sizlere. Çok sağ olun, minnettarız size. Sürüri Bey, ilkin olarak bu meseleye dikkat çekerek ki, artık Türkiye'de sert kapama, tam kapanma şəraiti tətbiq olunub ve buna bakmayarak turistlere bu aid edilmir, şamil edilmir ve turistler birçok belə deyim, qaydalardan, qadağalardan azaddılar. Türkiye'nin turizm təcrübəsi bu müstəvidə nə edir və hansı adımlar atılır ki, hələ də turistləri cəlb edə bilsinlər ölkəyə? Şimdi geçen yayında da söylemiştim. Bizim ülkemiz olarak pandemi başladıktan sonra en önemli avantajlarımızdan bir tanesi 2020 senesinde Mayıs ayından itibaren devreye soktuğumuz güvenli turizm sertifikası oldu. Zaten işletmelerimizin ne kadar şey olduğunu biliyorsunuz, iyi olduğunu biliyorsunuz. 4 yıldızlı, 5 yıldızlı, 3 yıldızlı tesislerimizin. Bölgesel farklılıklar olup alternatif turizmin olduğunu bütün dünya biliyor. Fakat bu güvenli turizm sertifikası dünyada örneği yoktu. İlk bizde görüldü. Bunu da geçen yıl çok iyi uyguladık. 2021 senesi içinde yine çok iyi uygulamaya başladık. Daha çok otellere yayılmaya başladık. Bununla birlikte taşımacılık, havacılık, ondan sonra acentalar, otellere tedarik sağlayan ürün aldığımız firmalar bile bu güvenli turizm sertifikasını uygulamaya başladı. Bu bizim için çok önemli bir avantaj oldu Şirin Hanım. Bunun yanında tabii bizim en büyük avantajımız 2020'den daha iyi bir seneyi yaşayacağımızı bekliyorduk. Hala da ben bekliyorum. En önemli olan vaka sayılarının gerek Azerbaycan'da, gerek dünyada, gerek Avrupa'da, gerek Amerika'da vaka sayılarının düşmesiyle turizmdeki seyahat hareketlerinin başlayacağını biz öngörüyorduk. Dediğimizde çıktı. Ne yazık ki İngiltere, Almanya,
Fransa, İspanya'da vaka sayılarını düşüremediler. Bizde bir stabil gidiş vardı ama ondan sonra bizde Ocak, Şubat ayından sonra bizde de bu vaka sayılarının yükselmeye başladığını görmeye başladık. Tabi bu da seyahate gelecek olan insanların uçuşları sağlayacak olan ülkelerdeki buraya karşı olan yani bize karşı olan Türkiye ile birlikte seyahat hareketinin biraz daha yavaşlattı. Ne oldu? Bunun devletimiz zaten bu konuda çok önemli tedbirler alıyordu. Geçen yıl biz bunları yaparken sağlıkla ilgili, herhalde sağlıkla da ilgili konuşacağız. Sağlıkla ilgili en önemli avantajımız bizim hastanelerimiz, hekimlerimiz, çalışanlarımız, çok büyük emektarlarımız. Çok dünyada öyle ama Türkiye'de çok daha fedakarça çalışıyorlar. Bu kadro da yeterli, hastanelerimiz yeterliydi. Bundan dolayı bunları devreye sokarak vaka sayılarını düşürmekle ilgili alınan tedbirlerle birlikte düşürmeye çalıştık. Cumartesi pazar uygulanan kapatma vardı ama devletimiz bu konuyla ilgili tam kapanmayla dünyada örnekleri var. Bu tam kapanmanın sonucunda vaka sayılarının nasıl düştüğü, serbest bırakılan ülkelerde de Brezilya, Hindistan örneğinde olduğu gibi nasıl yukarıya çıktığı gözlemlendi. Bununla ilgili devletimiz bir 17 günlük bayrama kadar aldığı çok önemli bir karar var. Bundan dolayı ben vaka sayılarımızın 17-18 Mayıs'tan itibaren düşeceğini, zaten bizim turizm sezonumuzun başlangıcı her ne kadar Nisan'da gözükse Mayıs 15'ten sonra Haziran başı gibi daha netleşeceğini görüyorum. Ama burada olmazsa olmazlarımızdan, yani bizim ülkemizle birlikte kardeş ülkemiz Azerbaycan'da da vaka sayılarının düşmesiyle ve aşılanma sürecinin çok önemli olduğunu tekrar görüyoruz. Aşılanmayı da biz gerek Sayın Cumhurbaşkanımız gerek Sayın Sağlık Bakanımızın açıklamalarında çok fazla 250 milyon doza yakın aşı siparişi veriyoruz. Türkiye'de önemli adımlar atılıyor aşıyla ilgili. 3 çeşit aşı olacak şimdi önümüzdeki günlerde. Bir de hani demin Rasim Bey'in söylediği gibi hani ne avantajımız olabilir ya da ne şeyiniz vardı? Bunlar en önemli bir işi yaptık. Sayın Cumhurbaşkanımızın talimatlarıyla turizmde çalışan ve hizmet veren bütün personelin aşılanma işlemi başladı. Mart ayının 16'sından itibaren. Yani şöyle söyleyebilirim, gerek İzmir, gerek Marmaris, gerek Bodrum, gerek Fethiye, Çeşme, Antalya, Kapadokya gibi bütün turizm bölgelerimizde, İstanbul gibi bütün turizm bölgelerimizde çalışan personelimizin 1/4'ü şu anda aşılanmış vaziyette. İki alternatif aşı, hem BioNTech'i kullanıyorlar hem Sinovac. Şimdi Sputnik V aşısı da geliyor önümüzdeki günlerde. Bu bizim için avantaj olacak. Zaten hizmetimiz tartışılmaz, verdiğimiz hizmet ve otellerimizin kalitesi tartışılmaz. Bu bakımdan biz misafirlerimizi daha güvenli ağırlamak için hep bekliyoruz. Bəy, sizə minnətdarıq. Sizə suallarımız olacaq. İstəyərdik qonağımız İrad xanım sizinlə bir söhbətimizi davam elətdirək. Türkiyə çox maraqlıdır ki, artıq turizm sektorunda çalışanların belə ilkin olaraq peyvəndlənməsinə başlayıblar ki, bu sahədə problem olmasın. Baxın, Türkiyənin hansı təcrübələrindən biz istifadə edə bilərik? Çünki dövr əmən ki, devr deyil artıq. Hər kəs müxtəlif ölkələrə getməkdən qorxur, çəkinir və yaxud da ki, daxili turizmi inkişaf elətdirmək üçün də yeni tələblər olmalıdır. Sizcə nəyə daha çox diqqət yetirməliyik? Həm müştərilər, həm turizm sektorunun əməkdaşları. İlk növbədə yəqin ki, gediş-gəlişi asanlaşdırmaq üçün sırf indi bizdə bir nömrəli problem, düzdür, hər yer bağlıdır. Amma bizdə nəqliyyat dəmir yolunda nəqliyyatımız vardı, Bakı-Gəncə, Bakı-Qatarı xəttimiz vardı və çox rahat idi. Sadəcə o xətt hazırda bağlıdır və gediş-gəlişdə bir növ çətinləşir. Yəni şəxsi maşın, avtobuslar yoxdur və hamı şəxsi maşına və yaxud yol maşınlarına müraciət edir. Digər tərəfdən, yəni dediyim, Türkiyə zaten hər zaman daxili turizmə ayırdığı diqqət həm hər bir dövlət üçün bir növ nümunə olub. Bizdə bir növ təbliğat, yəni digər tərəfdən də qiymət sektorunda, yəni hazırki dönəmdə biz bilirik ki, tək çarəmiz Azərbaycandasa və Azərbaycanda istirahət etməliyiksə, qiymətlər aşırı yüksək olmamalıdır istirahət yerlərində ki, insanlar rahat şəkildə gəlib dincələ bilsinlər. Əlavə bir seçimimiz yoxdursa və deyiriksə, hər kəs Azərbaycanda hələ ki müəyyən müddətə qədər Azərbaycanı dincəlsin, Azərbaycanı gəlsin. Qiymətlər orta statistik göstərici uyğun olmalıdır ki, aşırı olduqda bu artıq bir növ büdcəsi aşağı olan insanların yenə də Bakıda qalmasına gətirib çıxarır və daxili səyahətinə belə imkan vermir.
Belə deyək də, regionlarda əslində bir çox otellər tikilib, belə deyim, bir çox istirahat mərkəzləri açılıb, amma qiymətlər həddindən artıq baxadır. Bir çox insanlar şikayət edir ki, biz həmin məbləğə bəzi ölkələrə uça bilərdik, bugünə kimi pandemiyaya qədər səyahət edə bilərdik Gürcüstana və yaxud da hətta Türkiyə və yaxud da Gürcüstandan bir çox Avropa ölkəsinə 20 manata, 30 manata daha ucuz səviyyədə uçuşlar təşkil olunurdu. Bugün bizim problemlərimizdən biri həm də regionlarda turizm mərkəzlərinin qiymətlərinin baha olması, digər tərəfdən isə Türkiyədə gedə bilmirik, çünki Azalın qiymətləri bahadır. Bu problemləri səyahət bloqerləri davamlı şəkildə ifadə edirlər. Bu problemlərin həlli istiqamətində hansı addımlar atmalıyıq fikrinizcə? Düşünürəm, artıq bunun hansısa bir həlli məndən asılı deyil və yaxud bizdən tələb olunan biz ancaq bunu mütəmadi səsləndiririk. Problemləri yəni həm gedirik, getdiyimiz yerlərin müsbət tərəfini də göstəririk, amma eyni zamanda istər logistik tərəfdən, istər qalma tərəfdən, bunun mənfi tərəfləri, hal tərəfdə onları da biz işıqlandırırıq. Çünki hər şey əladır deyə bilmirik və əgər fokusumuz daxilədirsə, əvvəldə də qeyd elədiyim kimi bunu hamı üçün əlçatan eləməliyik. Əvvəlki qiymətlər tamam, yəni qoyulmuş bir standart qiymətlər var, amma hazır ki bir müddətdə, əgər ki biz Azərbaycan daxilinə fokuslanmışıqsa, bunu hamının büdcəsinə uyğun şəkildə eləməliyik. Çünki istirahət məkanlarına yanaşı evlər də vardır. Sadəcə hazırki bir dönəmdə ucqar yerlərdə bəzən insanlar artıq evlərini də kirələməyə verməkdən çəkinirlər. Çünki pandemik bir dönəmdə qorxu var. Odur ki, həmin o büdcə məsələsini, qiymət proses məsələsini bir qədər aşağı salmaq və yaxud büdcələmək lazımdır. Gəlin Türkiyə təcrübəsini də öyrənək, yəqin bizim üçün də maraqlıdır. Sururi bəy, sizdən bir daha öyrənmək istəyərdik. Azərbaycanla bağlı ümumi vəziyyəti biz qeyd elədik. Siz necə düşünürsünüz? Bu pandemiyadan sonra Türkiyə hansı yeni turizm növləri, yeni turizm xidmətləri təklif edib və eyni zamanda qiymətlər, tariflərlə bağlı hansı güzəştləri edəcək ki, xarici turistlər ilə azərbaycanlılar Türkiyəyə üz tutsunlar? Xüsusilə də sağlamlıq turizmi ilə bağlı məsələyə toxunmağınızı istəyərdik. Öncəliklə, Şirin Hanım'ın dediklerinden başlayalım sözden sağlıklı turizmiyle ilgili. Bir kere Azerbaycan'da en büyük avantajımız hani çok yakın iki ülke, kardeş ülke olmaları sebebiyle ilişkilerimizin de çok iyi olmasından dolayı bir de biliyorsunuz vizesiz giriş imkanı verildi şimdi. O bakımdan çok büyük avantaj olacak. Bizim Türkiye'nin en büyük avantajı çok çeşitli turizm çeşitliliği açısından baktığımızda gerek Ege ayrı bir farklılık gösteriyor, Kapadokya ayrı bir farklılık gösteriyor, Pamukkale, İstanbul, Doğu Anadolu, Güneydoğu Anadolu ayrı bir... Yani burada tüm dünyaya hizmet edebilecek, bütün medeniyetleri barındıran, bütün gastronomi, bütün turizm hizmetlerini barındıran bir avantaja sahibiz. Ama Şirin Hanım dediği gibi sağlık turizmiyle de değinmek istiyorum. Bu pandemi sürecinde bütün dünyada öne çıkan yeni bir alternatif turizm anlayışı. Daha önceden vardı ama daha da önemli olduğunu hissettiğimiz sağlık turizmi öne çıktı. Bunu da ikiye ayırmak lazım. Bir sağlık yani hakikaten hasta tedavisiyle ilgili bir de turizmle ilgili sağlık turizmini ikiye bölmek lazım. Burada Türkiye'nin çok büyük avantajı var size olan yakınlığımızla birlikte. 4 saatlik uçuşla 1 milyar kişiye ulaşabiliyoruz biz Türkiye'nin bu turizm merkezlerinden veya Ankara'yı nokta aldığınızda. 5 saatlik uçuşla coğrafyada 5 milyar kişiye ulaşabilme imkanı, 5 saatlik uçuşla 2 milyar kişiye ulaşabilme olanağımız var. Bu bizim için çok büyük avantaj Türkiye için. Bunun yanında siz de biraz önceki şeyde seyretmiştim sizin yayınınızda. Covid sonrasında sağlık turizminde canlanacağını düşünerek yani bu insan sağlığını korumak, iş gücü verimini, ondan sonra üretimi artırmak, turizm kaynaklı temiz hava, İrade Hanım'ın söylediği gibi güneş şifalı bölgeler, daha doğaya açık, daha iklimden faydalanarak yapılacak olan turizm anlayışı da yerleşecek. Ama sağlık turizmi de rehabilite edici veya insanlara destek olucu, moral verici olarak bir alternatif turizm şekli olarak biz düşünüyoruz. Türkiye bu bakımdan neden avantajlı? Ankara, İstanbul, İzmir, Antalya gibi büyük şehirlerimizde Sayın Cumhurbaşkanımızın da attığı adımlarla yapılan çok önemli büyük şehir hastanelerimiz var. Çok önemli hekim kadromuz, sağlık hizmet kadromuz var. Ondan sonra termal bölgelerimiz önemli. Termal turizm anlayışı, Azerbaycan'da da termal turizm var. Medikal var, yaşlılar için ayrı bir turizm şeklimiz var, engelliler için var. Bir de en büyük avantajımız
Amerika ile karşılaştırdığında Avrupa'yı, Amerika daha pahalı, Avrupa ucuz, ama Avrupa ile bizi karşılaştırdığınızda verdiğimiz hizmet kalitesi onlardan çok daha uygun ve daha kaliteli olmasıyla birlikte fiyatımızda da daha sağlık açısından baktığımızda da daha düşük fiyatlarla insanlar burada bu hizmeti alabilir. Diş, göz, estetik, kalp, damar cerrahi, eklem protezleri, kısırlık tedavisi, tüp bebek, ondan sonra estetik. Bizim çok önemli, çok başarılı olduğumuz sağlık konularından bir tanesi. Hakikaten Türkiye bu konuda çok profesyonelleşiyor. En büyük avantajımız bütün bölgelerimizde aynı standartlarda olup ayrı ayrı yerlerde. Mesela Ege bölgesine gelen insanlar bu tür hizmeti aldığında Ege bölgesinin tatil olanaklarından ve konaklama fiyatlarından ve sağlık fiyatlarından yararlanacaklar. Antalya'ya gelen öyle alacak. Kapadokya'ya tarih veya işte Güneydoğu Anadolu'ya gittiği zaman oradaki tarih ve gastronomiyle ilgili tatillerini yaparken bunun yanında da sağlık hizmetlerini aynı şekilde aynı standartlarda alacak. Çok önemli özel hastanelerimiz var. Bunlardan bir tanesi bütün dünyaya, Avrupa'ya örnek olan bir Acıbadem tesislerimiz var. Gerek İstanbul'da, gerek Ege bölgesinde, gerek yurt dışında çok önemli faaliyetler gösteriyorlar. Yani bu konuda sağlık turizminin alternatif turizm olarak gelecek yıldan itibaren iyi yönetebildiği takdirde, iyi hizmet verilebildiği takdirde, bütün ülkeler için söylüyorum, turizmin çok gelir getirici bir alternatif turizm şekli olacağını düşünüyorum ben. Çok sağ olun. Minnettarıq sizə. Ətraflı şəkildə Türkiyə təcrübəsini bizimlə bölüşdüyünüz üçün qeyd edelim ki, bizimlə bağlantıda Türkiyə Otelçilər Assosiasiyasının prezidenti idi və biz onunla geniş şəkildə, Süreyli bəylə geniş şəkildə Türkiyə təcrübəsini bölüşdük və son olaraq son sualımızı istəyərdik sizə ünvanlayaq. Vaxtımız azdı, amma ümumilikdə bilirik ki, görüləcək işlər çoxdur və sizdən də səyahət blogeri olaraq məsləhətlər istəyərdik. Nə edək? Bugünə kimi çox yerlər gəzmisiniz. Dünyanın müxtəlif yerlərində olmuşuz, Azərbaycanın bölgələrində olmuşuz. Nələr çatışmır? Nələr etməliyik ki, bundan sonraki mərhələdə turizmimizi yaxşı səviyyəyə gətirək və pandemiyadan sonra da yeni turistlər cəlb eləyə bilək. Ən azından biz Türkiyə təcrübəsini görürük. Belə deyim, coğrafiyamız da buna əl verir. Elə əsas ona gətirəcəydim ki, ən yaxın Türkiyədir. Türkiyənin təcrübəsindən yararlanaq və mənə elə gəlir ki, daxildə hansı problemlər var, biz bunu özümüz hamımız bilirik. Servisi artırmalıyıq, qorxmamalıyıq. Təhlükəsizlik, sağlamlıq, təhlükəsizlik sizliyini qorumaq şərti ilə okey çıxa bilmiriksə Azərbaycana diqqət ayıraq. Yəni qeyd dediyim kimi servis və təbliğat və hər kəsin büdcəsini nəzərə almaqla ki hər kəs gedib istirahat edə bilsin. Hesab edirsiniz ki, bu sahədə xidmətin səviyyəsinin artırılması əsas məsələlərdəndir. Mütləq olmalıdır. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun ki, studiyamızın qonağı oldunuz və təbii ki, turizmi necə dirçəldə bilərik bu müstəvidə müzakirəmizə qoşuldunuz. Minnətdarlığımızı təşəkkür edirəm. Çox sağ olun, İradə xanım. Deməli, turizmə də yanaşma dəyişməlidir. Biraz əvvəl qeyd elədiyi kimi İradə xanımın təbliğat elə aparılmalıdır ki, istirahət bundan sonra yalnız yemək, içmək, yatmaq, dincəlmək olmalı deyil. Eyni zamanda sağlamımıza da diqqət yetirmək lazımdır və sağlıq turizminin inkişafına xüsusilə nəzər yetirmək vacibdir. Və az öncə də qeyd etdiyimiz kimi Milli Məclisin iclası keçirilir və hansı məsələlər müzakirə edilir, bu barədə də sizə məlumat vermək istəyirik. Hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsi hazırlanır və bunu Milli Məclisin deputatı Müşfiq Cəfərov parlamentin bugün keçirilən iclasında deyib və bildirib ki, qanunun 2.2-ci bəndinə dəyişiklik edilməlidir. Mən təklifimi parlamentin hüquq siyasəti və dövlət quruculuğu komitəsinə şifahi olaraq bildirdim. Mənə dedilər ki, hazırda hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsi hazırlanır. Və eyni zamanda Fransanın Ermənistandakı səfiri Jonathan Lakot Vladimir Putinlə Macron arasında danışıqlarla bağlı öz fikirlərini bildirib və qeyd edib ki, Rusiya prezidenti və Fransanın dövlət başçısı tezliklə Qarabağ məsələsinin davamlı həllinə yönəlmiş konkret təşəbbüslərlə çıxış eləyəcəklər. Yəqin ki, söhbət ATƏT Minsk qrupunun yenidən bərpasından gedir. Və bir məlumatı da qısa şəkildə bildirək ki, sabahdan müəllimlərin yer dəyişməsinə başlanılır və müsabiqənin elektron sənəd qəbulu 5-16 may tarixlərində keçiriləcək. Verilişimizin isə sonuna gəldik, amma sabahda yeni saatda yeni studiyada qarşınızda olacaq. Özünüzə yaxşı baxın, hələlik. Amma fərqli mövzularla qarşınızda olacaq. Sağlıq, sağlıqla qalın.